Salam müəllimlər, 3-cü sualımızın izahına baxırıq. Sualın şərti belədir. K nöqtəsindən şəkildəki kimi üfüqə atılan cisim K-dan elə 2 saniyədə gəlir. Cismin təpə nöqtəsindəki sürəti 30 metr böl saniyə olduğuna görə uçuş məsafəsi neçə metr olacaq? Üfüqə bucaq altında atılan cisimlərin hərəkətində maksimal hündürlükdəki sürətin üfüqi toplananının qiymətidir. Və üfüqi toplananın qiyməti dəyişmir. O zaman cismin atıldığı anda sürətinin üfüqi toplananın qiyməti olacaq 30 metr böl saniyə. Burada bir hissədən qeyd olunub. Cisim K-dan elə 2 saniyədə gəlir və L nöqtəsində sürətin şaquli toplananının qiyməti olub 20. Belə deyə bilərik, cismin atıldığı anda sürətinin şaquli toplananının qiyməti, yəni V0Y deməli 40 metr böl saniyə olacaq. Bunu necə təyin edirik? Cisim şaquli ox üzrə əvvəl yavaşlayan, sonra yeniləşən hərəkət edir. Düsturumuz VY bərabər V0Y minus JT. Yazırıq burada belə. L nöqtəsində şaquli toplanan qiyməti 20. Cismin atıldığı anda sürətin şaquli toplananını bilmirik. J 10 müddət 2. Buradan V0Y-in qiymətini təyin edə bilərik bu şəkildə. Və biz uçuş məsafəsinin qiymətini axtarırıq. O zaman yazacağım belə. L uçuş bərabər Vx vurulmuş T havada qalma müddəti. Yəni 30 vur. Deməli, bu cisim 4 saniyə maksimal hündürlüyə qalxacaq. 4 saniyədə maksimal hündürlükdən sərbəst düşmə hərəkətini icra edəcək. Yəni, cismin havada qalma müddəti 8 saniyədir. Sualımızın düzgün cavabı olur burada 240 metr.